Bu haqda ilk dəfə danışacağam. Heç vaxt danışmamışam. Daha çox susmağa üstünə gəlmişəm. Amma deyim ki, hər ailədə olur problem və soyuqluq. Bunun nəticəsində yaranan soyuqluq. Amma boşanmamışam. Heç nə eşitməmişəm. Sizi çox-çox sevirəm. Sizə görə vizyon haqqını təzədən baxıram. Sizə görə. Bədang. Gözümdən nürəylər çıxdı. Çox sağ olun. Təşəkkür edirəm. Qarşılıqlıdır. Ola bilər ki, başqa məsələlərdə məcburiyyət deməkdən nələrəsə görə məcbur olduğum şeylər olub, amma iş sayəsində yox, yəni sevdiyim işlə məşğulam və bundan məmnunam. Boşanmasız çox da deyil reklam və həqiqət nədir? Bu qədər ucuz reklama getmərəm, çünki qarşınızda bir aslan var. Əvvəla eşitmişəm, deməyəcəm, görmüşəm sizi və sevirəm, Rostramda işləyirəm, çox gözəlsiniz, çox sağ olun, təşəkkür edirəm. Rostrama qucaq dolusu salamlar. Sizdən xoşum gəlmir, amma izləyirəm, gözəl həyat arzu edirəm. Çox sağ olun, mən sənə gözəl həyat arzu edirəm, qarşılıqlıdır. Amma bir də deyirəm ki, gözlərini yorma, ürəyini üzmə, onu görürdü, xoşum gəlmirsə izləmə. Eşitmişəm ki, sizi ürəyi təmiz insanlar çox sevir. Məncə də. Çox sağ olun, təşəkkür edirəm. Burada çoxlu təriflər yazıblar. Şımartdınız beni. Bir də çox düzgün yazılan bəzi şeylər var. Sadəcə olaraq buradan onları qeyd etməyim düzgün olmaz, amma doğru bilirsiniz, doğru eşitmişsiniz. Stil profilinə müraciət edə bilərsiniz, say ümitli olacaq. Əslən haralısınız? Əslən Qubalıyam, Nigədi kəndindən. Birinci Nigədi. Qubalıları da sevirəm, kəndimi də sevirəm, rayonumu da sevirəm, bütün Azərbaycanı sevirəm. Özünüzdən çox razısınız, ikramasınız. Mən? Ya siz? Məncə siz özünüzdən danışırsınız. Eşitmişəm, siz çox səmimi xanımsınız, içinizdə çoğunuzdə nə varsa o qəlb gözəli üzünüzə yansıyıb. Çox sağ olun, təşəkkür edirəm. Amma içim dışım bir dəhəm. Yəni, düşündüyümü deyənəm, özümdə saxlamam. Əvvəlki halınız daha gözəl, təbii, şirin idi. Ola bilər, zövbə müxtəlifdir. Heç də eşitməmişəm, amma qız atasını çəkildiyiniz gözəllikdən serialda daha gözəlsiniz. Elə deyilər. Sizə kobud agresiv yazanlara ya sual verilərə necə mehriban cavab verirsiniz? Yəqin bu günləri əsəblərim yerindədir və yaxud da ki, yaxşı var. Əgər mənim çox sevdiyim iş yoldaşım Qıvırcıq Gülşənsə, əsla belə bir şey ola bilməz. Və görüşməsəydim, aramızda məsafələr olsa da sevgim yenə də öz yerindədir, qalbimdəsin. Açığı, əməliyyat etməyimin səbəbi sadəcə kompleksim idi. Amma Mirvan xanıma oxşayıramsa da gözəl bir şeydir. Nə deyə bilərəm? Heç nə eşitməmişəm, amma Azərbaycanı və dünyada tanıdığım ən aktrisalardan idi. Sevindim, çox sağ olun, təşəkkürlər. Çox xoş oldu bunları eşitmək, duymaq və görmək. Niyə ayrılıb, amma gizlədirsiniz? Evlənələ car çəkirdiniz, amma ayrılmağınızı gizlədirsiniz. Valla, mən ailə quranda heç yerə, heç kimə car çəkməmişdim. Nə edə bilərim ki, belə alınıb? İçinə eşitməmişəm, amma əminəm ki, siz çox dürüst, heç kimi əlməyən güclü birisiniz, sizi çox sevirəm. Mən də sizi çox sevirəm, biz bilirsiniz.